Bismillah və alhamdülillah və salatu və səlamu alə rasulillah. Əşhədu ən lə iləhə illəllahu vəhdəhu lə şərikə lə və əşhədu ənnə Muhammədən abduhu və rasuluhu. Əmmə bəd, cahiliyə məsələlərindən olan 112-ci məsələ onların küfrü imandan üstün tutmalarıdır. Şeyx buyurur ki, onlar müşriklərin dinlərini müsəlmanların dinlərindən üstün tuturlar. Şeyx Salih Şəxdə buyurur ki, necə ki, əvvəlki məsələdə yahudilər barəsində zikr olundu ki, yahudilər Qureyşə nə deyirlər? Deyirlər ki, siz haqq üzərindəsiniz, Məhəmməd isə batil üzərindədir. Bu da hər küfrü müsəlmanların dinindən üstün tutanı öz içinə alır. Hər kim ki, küfrü müsəlmanların dinindən üstün tutur, Avropanı, Amerikanı və s. müsəlmanların dinindən üstün tutur, həmin insan da buna daxildir və yaxud onları eyni səviyyədə görür və buna da daxildir o şəxslər ki, yəni bu üç dinin arasında yaxınlaşdırmaq istəyirlər yahudili, nəsraniliyi və İslamın və deyirlər ki, bu dinlər hamısı səmavi dinlərdir və bu dinlərin sahibləri hamısı bir-birinə qardaş olmalıdır və bir-birinin arasında yardımlaşmalıdır. Yəni, Allah subhanahu ta'ala heç küfürlə imanı eyni tutarmı? Heç Allah subhanahu ta'ala yaxşı əməllərlə pis əməlləri eyni tutarmı? Həqiqətən bunlar Allah qatında eyni deyil. Subhanak Allahumma və hamdik. Əşhədu ən la iləhə ilə ənd. Əstəğfirukə və ətubu iləyik. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.